بسم الله الرحمن الرحيم اللهم نبهني فيه لبركات أسحاري ونور فيه قلبي بضياء أنواري وخذ بكل أعضائي إلى اتباع آثاري بنورك يا منور قلوب العارفين يا الله Bu ayda məni bu ayın səhərlərinin bərəkətindən agah et. Bu ayın nurlarının işığı ilə qəlbimi nurlandır. Bütün əzalarımı sənin nurunun əsərlərinə tabi olmağa vadar et. Öz nuruna xatir, ey ariflərin qəlblərini nurlandıran.